2019-cu ildə çirklənmə ilə bağlı xəstəliklərin dünya üzrə 9 milyon insanın vaxtından əvvəl ölümünə səbəb olduğu aşkarlanıb. Başqa sözlə desək, həyatını itirən hər 6 nəfərdən birinin ölümü ətraf mühitin çirklənməsi ilə bağlıdır. The Lancet Planetary Health jurnalında dərc olunan araşdırmada 2019-cu ildə hava, su və torpaq çirklənməsi nəticəsində yaranan xəstəliklərdən ölüm halları araşdırılıb. Mütəxəssislər çirklənmənin qəfil ölümlər əvəzinə xərçəng, ürək damar və tənəffüs problemləri ilə bağlı ciddi xəstəliklərə yol açdığını üzə çıxarıblar. Bildirilib ki, bu xəstəliklər müharibələr, terror, malariya, qiçs, vərəm, narkotik və spirtli içkilərdən daha çox ölümlərə səbəb olur. Belə ki, 2019-cu ildə qeydə alınan 9 milyon insanın ölümündə Hindistan təxminən 2,4, Çin isə təxminən 2,2 milyon insanın ölümündə. Ilə liderdi. Amerika Birləşmiş Ştatları isə 142.883 nəfər itki ilə ölkələr arasında 7-ci yerdədir. Mərkəzi Afrika Respublikası hər 100 min nəfərə düşən çirklənmə ilə bağlı xəstəliklərdən təxminən 300 ölümlə 1-ci yerdədir. Bruney, Qətər və İslandiya isə 15-23 ölümlə ən aşağı ölüm nisbətinə malikdir. Araşdırmada 2019-cu ildə 1,4 milyon insanın ölümünə səbəb olan su çirkliliyi xüsusilə ön plana çıxıb. Tədqiqat nəticəsində həmçinin müəyyən edilib ki, ölümlərin 1/4-ü havanın çirklənməsi səbəbindən baş verir.